belə, yəni uşaqların qidası, gələcəkdə çoxuşaqlı ailələrin azalması və gələcəkdə də bax bu pensiya kapitalı da artırıldı. Bax bu pensiya kim eləsin? E, gəlin açığını deyək də, de, yanvarın 1-dən etibarən artıq pensiya kapitalının məbləği artıq. İndi tam təfərrüatlı məxbərimiz bir də xatırladacaq deyəcək. Yəni burada elədir ki, dostlar, əgər siz o kapitala çatmasazsınız, indi baxanda görün nə edirsiniz? Çatmasanız, yəni adi yaş həddinə görə pensiyanı alacaqsınız və bu sizə gələcəkdə bəs eləyəcərmi? O da nəzərə alınsa ki, bu günlərim ən azı hər bir pensiyanın başı dağıya bilər, qarnı dağıya bilər, böyrəyi, ürəyi. Yəni insan getdicə yaşlanır və dava-dərmana da əlavə bir vəsait lazım olur. Və bu ki, pensiyanın artımı ümumiyyətlə kimə sərfəli olacaq və olacaqmı? Və ümumilikdə bu məsələ ilə bağlı bizim pensiya həttinə çatan tamaşaçılarımız arasında çoxlu sual var və yaxud artıq 55 yaşından yuxarı olan tamaşaçılarımız neçə gündür qaynar xəttimizə də müraciətlər olur. Abala bu nədir? Xəşiləm xəbər ertəsi və səhər kesdən ertədən biz araşdırmışıq və sizə dostlar ümidvaram ki bu reportajda bəzi qaranlıq məqamlara biz işıq salmağı bacaracağıq və azdan çoxdan yəni bunun barəsində yəni müsbət və yaxud mənfi tərəflərinin daha çox vətəndaş üçün hansı tərəfdən belə də münasib ardınca qeyri-münasib olmasını biz araşdırmışıq və sizə indi göstərəcəyik diqqətli olun Allah hər birinizə yenə də deyirəm uzun ömür can sağlığı və çoxlu hələ illər boyu pensiya almağı nəsib eləsin 2022-ci il üzrə pensiya kapitalının minimum məbləği artıb. Belə ki, bu rəqəm əvvəl 28800 manat idi və pensiya yaşına çatan vətəndaşın hesabında sözü gedən vəsait var idisə, o, əmək pensiyası ala bilərdi. Ancaq yanvarın 1-dən minimum pensiya kapitalı 34560 manata çatdırılıb. İqtisadçı ekspert Rəşad Həsənovun fikrincə, hazırki pensiya kapitalı ilə orta aylıq əməyəyyəqə arasında uyğunsuzluq var bu ölkədə təxminən 400 minə yaxın dövlət sektorunda 500 minə yaxın özəl sektorda minimum əmək haqqı ilə çalışanlardır. Yəni orta aylıq əmək haqqı bu gün 740 manat ətrafındadırsa, minimum əmək haqqı dünənə qədər 1 ay bundan əvvələ qədər 250 manatdır. Yəni 250 manata hesablanmış 25% ilə 740 manata hesablanmış 25% eynidir ekspert deyir ki, bəzi vətəndaşlar pensiya kapitalı alışından xabersizdilər. Hansı ki, həmin şəxslər öz kapitallarına 1 manatdolsun vəsait ayırmadıkları üçün gələcəkdə əmək pensiyasından yararlana bilməyəcəklər. Torpaq mülkiyyətçilərinə e sığorta yığımları torpağa görə ödənilir. Yəni orada torpağın dərəcəsinə görə ödənilir və çox cüzi məbləğlərdir. Yəni bizim hesablamalar onu göstərirdi ki, əgər torpaq mülkiətçisi pensiya kapitalı ilə pensiya çıxmaq istəsə, ona 496 il lazımdır. Bir çox rayonlarda torpaq mülkiətçilərinin demək olar ki, o sığortada ödəməli olduqları hüququndan belə xəbərsizdirlər və düzgün təşkil olunmuyubdur. 1.7 milyon kənd təsərrüfatında çalışan insan var ki, onların böyük əksəriyyəti müvafiq problemin deyək ki O, o yaratdığı çətinliyə ilişməklə o pensiya hüququndan məhrum olacaq. Rəşad Həsənovun sözlərinə görə, pensiya yaşı 65 olduğu üçün bəzi kişilər pensiya kapitalını artırmaqda maraqlı değillər. Millət vəkili Vüqar Bayramovsa deyir ki, pensiya kapitalı minimum pensiyanın məbləği ilə müəyyənləşdirilir. Nəzərə alsaq ki, minimum pensiya müəyyənləşdirilən zaman və bütövlükdə əmək pensiyası məbləği müəyyənləşdirilən zaman ümumən pensiya kapitalı 12 il qurulsun 12 ay, yəni 144-ə bölünür və bununla da ə, pensiya məbləği müəyyən edilir. 240 manat olduğuna görə 240 manat 144-ə bəvur və bu təbii ki mənim pensiya kapitalının artmasına gətirib çıxarır. Millət vəkili bildirir ki, pensiya kapitalının məbləğinden aslı olmayaraq pensiya yaşı çatan bir çox vətəndaş da əmək pensiyası ala biləcək. Hazırda tətbiq olunan pensiya amnestiyası onlara bu imkanları yaradır. Əgər vətəndaşımızın ə, pensiya kapitalı tam olaraq formalaşmayıbsa, amma onun bütövlükdə stajı 25 il və daha artıqsa o avtomatik olaraq əmək pensiyası almaq hüququna malik olur. Eyni zamanda əgər vətəndaşımızın bütövsü işlədiyi müddətdə iş stajı 25 ilə çatmırsa, eyni zamanda onun yığımları minimum kapitaldan azdırsa, tərəfdən azdırsa, o halda əgər o 2000, həmin vətəndaşımız 2018-ci ilin ortasınadək öz kapitalına öz hesabına yalnız 1 manat ödəniş edib, səhətə 1 manat ödəniş edibsə, avtomatik olaraq pensiya hüququ əldə edir. Pensiya amnestiyasının müddəti isə gələn ilin yanvarında bitir. Vüqar Bayramovun sözlərinə görə, bu müddətin də uzadılması gündəmdədir. Xəlif Xələfov, Amin Məlikov, Əkbər Mustafaev, Xəbər ertəsi. Və son mesajlar əziz və hörmətli